Sen kimsin? Nara adamım, ben size gireceğim, burası öğren. Daha benim işim var. Özde gelin Zuhar Bey'e deyim görüm, sen kimsin? Oğlum Elmettin, ne yaxşı gəlmisən? Zuhar bəy, bir nəfər gəlib o sizlə təcili görüşmək istəyir. Nə olub o, kimdir mənlə görüşmək istəyir, nə işi var? Tanımıram Zuhar bəy, bilmirəm. Çağır gəlsin. Yaxşı Zuhar bəy, gedirəm çağırım. Evet, Elvin, gedin onu tutun gətirin Zuhar bəyin yanına. Bəli. Neçə vaxtı mən də belə iş axtarırdım. Əlimə fürsət düşdü. Amma sən ölməlisən. Çünki mən xəzinəni heç kimdən bölə bilmərəm. Niyə Zuhar bəy? Mən sizə onun yerini deyim axı. Olsun, mən xəzinəni heç kimdən bölə bilmərəm. Bütün hamısı mənim olmadı xəzinəni. Demək Elcanla Murat, hə? Bəli, Zuhar bəy. Amma o heç kimə olmayacaq xəzinə. Çünki o xəzinə mənim olmalıdır. Bu dünyada sənin kimi ağırsızlar yaşamır. Amma mənim kimi bizlər yaşayır. Elvin, Səyar, bunun meydini götürün çaya atın. Heç kim görməsin. Bəli, Zuhar bəy. Bəli, Zuhar bəy. Gedirsən Elvinlə Səyadı götürürsən və Elcanla Muradın izinə düşürsən. Xəritəni tapıb mənə gətirirsən. Sonra isə onları öldürüb deşini gölə tullayırsan. Bəli Zuhar bəy, mən indi gedirəm Səyadla Elvini götürəm. Gedəm onların izlərinə düşəm. Onu tapanda xəritəni gətirəcəm, sağ verəcəm və onların deşini isə gölə tullayacaq. Elmettin, əgər sən bu işi bacara bilməzsən, mən sənin leşini göl atacağım. Tez ol, indi get tap. Oldu Zuhar bəy. Salam, salam. Mən Elcan bəyi axtarıram. Elcan bəy mənəm, sənə kim lazımdır? Məni Murad bəy göndərir ki, Elcan bəyə kömək edim mən. Mən nə bilim ki, sən Murad bəyin dostusan. Parolan de. Qaçış. Eşitmişəm ki, Zuhar bəyin xəbəri var bu xəritədən. O adamlarına göndəribdir. Xəzinəni bizdən qabaq tapmaq istəyirlər. Gedək biz xəzinəni tapaq. Gəl, gedək.